Son illərdə ölkəmizdə 3200-dən çox belə məktəb binası tikilib, yeni məktəb binalarında şagirdlərin təhsil şəraiti yaxşılaşıb. Bu isə 20-dən çox yeni məktəb binasının istifadəyə verilməsi nəzərdə tutulur. Məktəblərdən biri Mişli rayonunun Qızılkənd kəndində tikilir. Qızılkənd kəndində tədris əvvəllər 16 sinif otağından ibarət 340 yerli belə bir binada aparılırdı. Hazırda müasir 624 yerli təhsil ocağı tikilir. Yeni məktəb binası 26 sinif otağından ibarət olacaq. Məktəbin tikintisinə ötən ilin noyabr ayından başlanılıb. Artıq işlərin böyük bir hissəsi yekunlaşıb. Pəncərələr qoyulub, suvaq işlərinin 80%-i görülüb. Hazırda binanın fasadı boyanır. İdman zalının dam örtüyü vurulur. Məktəb 3 mərtəbə 5 korpusdan ibarətdir. 2 tədris korpusu, 1 idman zalı, 156 yerlik yeməkxana, 374 yerlik aksalı, biologiya, kimya, fizika laboratoriyası, informatika kabineti, xarici dillər öyrənmək üçün din qabın kabinet, məktəbə qədər siniflər üçün bir sinif otağı, iftar sinif üçün sinif otağı ilə təşkil olunmuşdur. Məktəbin həyəti də abadlaşdırılacaq. Burada idman meydançası, qazanxana və su anbarları inşa olunacaq. Hal-hazırda ən böyük arzularımızdan biri məktəb tikintisi idi. 624 yerli məktəb tikilir. Hal-hazırda çox möhtəşəm bir məktəbdir. Təhsil ocağının yeni dərs ilində müəllimlərin və şagirdlərin istifadəsinə verilməsi nəzərdə tutulub. Elnur Ələkbərov, Sahib Nağıyev, Aysel Azad, Tural Məmmədov xəbərlər.